Azərbaycan və Ermənistan 2024-cü ilin birinci yarısında sülh sazişi bağlaya bilər. Bu barədə Fitch Solutions Rating Agentliyi məlumat yayıb. Analitiklər qeyd ediblər ki, 2023-cü ilin sentyabrında həyata keçirən lokal antiterror tədbirlərindən sonra Azərbaycan regional təhlükəsizliyini gücləndirib. O da qeyd olunub ki, sülh sazişində Zəngəzur dəhlizinin yaradılması üzərində Azərbaycana nəzarətini gücləndirən müddəalar yer alacaq.